Azərbaycan etibarlı tərəfdaş kimi tanınır. Bizim sözümüzün imzamız qədər qüvvəsi var. Bizim sözümüz imzamız qədər keçərlidir. Həyat onu göstərir ki, biz nə demişiksə, hər bir sözümüz də həyatda öz əksində. İşğaldan azad olunmuş ərazilərə yola düşərkən komandamız xüsusi olaraq köklənir. Az neftə getmir, ya Qarabağ edir, hər şey yaxşı olur. İndi hamımızın gözü Qarabağdadır. Tamaşası da Qarabağdan təqdim edilən kadrlara azdır. 30 illik həsrətdən doğan azlıqdır bu. Və bu, çəkiliş heyəti üçün əlavə məsuliyyət deməkdir. Qarabağda bəzi məntəqələri tapmaqda çətinlik çəkir, müxtəlif naviqasiya proqramlarına müraciət edirik. 200 metr sonra sağa dönün. Təbidir, düşmənin viran qoyduğu 30 ildir yolumuzu sala bilmədiyimiz torpaqlarda nə bir iz var, nə də bir orientir. Ağdam şəhəri yoxdur, yoxdur, bir bina da yoxdur. Bir cümə məscidin qalıqları qalıb, onu da mən demişəm, iki məqsəd üçün onlar saxlamışlar. Bir məqsəd o torpağa yəni, bağlı olan bir işarə idi, yəni artilleriya atəşinin tənzimlənməsi üçün lazım idi. Bu məntəqə, bu obyekt ikinci məqsəd müşahidə məntəqəsi. Məscidin minarələrindən onlar müşahidə edirdilər. Qalanları isə qondarma tarixlərinin səhifəsinə çevirməyə, azərbaycanlılarla bağlılığını itirməyə çalışıblar. Qondarma respublikalarının emblemini burada yerləşdiriblər və belə aydın olub ki, tarixi Əsgəran qalasının tarixini də öz saxta tarixlərinə uyğunlaşdırıblar, yəqin ki, həmin dövrdə. Qalası 18-ci əsrdə inşa olunub və Qarabağ xanlığının dövründə Qarabağ xanlığının bu ərazi şərq sahili hesab olunurdu. İlk növbədə istehkam müdafiə məqsədi ilə qurulub bu qala. Operatorumuz Məmməddən xahiş edirəm göstərsin. Bax, bu dəliklər buranın müdafiə məqsədi ilə inşa edildiyini təsdiq edir.
Azərbaycan türkçəsində əski aran, yəni köhnə, qədim aran və ya arran anlamına gələn əski aran sözünü işğalçı askeran kimi təqdim etsə belə, həqiqəti bir qərinədən artıq əsarətdə saxlamaq mümkün olmadı. Azərbaycan əskəri bu qədim şəhəri də 2023-cü ilin sentyabrında lokal antiterror tədbirlərindən sonra separatçılardan təmizlədi. Təəssüf ki, işğal dövründə Şuşa və Xankəndi bir çox erməni milyarderlərin istirahət düşərgəsi idi. Məsələn, indi qarşısında dayandığımız bu villa erməni futbolçu Mixtaryanın evi, iqamətgahı idi. Ən lüks şərait yaradıb burada erməni milyonçu, erməni futbolçu özü üçün Azərbaycan torpaqlarında təəssüf ki və Azərbaycan ordusu tarixi ədaləti bərqərar eləyəndən sonra təbii ki bu cür bizlər qoymaqdan unutmayıb. Kərbəzə, Mingəçevir, Gəncə, Drom, Bəhruz və s. Şuşadan Xankəndinə isə cəmi 11 kilometrdir, yəni təxminən 10-15 dəqiqəlik yol. Baxmayaraq ki, 2023-cü ilin sentyabrına qədər bu yol dünyanın ən uzun məsafəsi kimi görünürdü. Halbuki Xankəndi Şuşanın cəmi bir bayraq yaxınlığında idi. Üçüncü ilin oktyabrında Azərbaycan xalqı İlham Əliyevin prezidentliyini dəstəklədi və son 20 ildə ölkəmizlə bağlı, ölkəmizdə baş verən hadisələr bu seçimin nə qədər uğurlu olduğunu təsdiqlədi. Azərbaycan ərazi bütövlüyünü təmin etdi, əsas hədəfə nail oldu və bugün Ali Baş Komandan suverenliyimizin təmin olunmasının rəmzi olan Xankəndidə üç rəngli bayrağımızı dalğalandırır. Thank you.
Xankəndi ilə bağlı da analoji fakt ondan ibarətdir ki, işğalçı Azərbaycan dövlətinin qərarı və vəsaiti ilə tikilən binaları işğal dövründə erməniləşdirməyə çalışıb və 30 il ərzində onu öz abidələri kimi dünya ictimaiyyətinə təqdim edib. Operatorumuz Məmməd Vəliyevdən xahiş edirəm bu binanı da göstərsin. Bu Qondarma Respublikanın deməli təhsil, elm, mədəniyyət və idman nazirliyinin binası olub. Burada qarşısındakı trafaretdə bu qeyd var və belə görünür ki Qondarma Respublikanın saxta tarixi ilə bağlı tezisləri həm də bu binada belə demək mümkünsə istehsal edilmişlər. Burası isə musiqi məktəbidir və müxtəlif musiqi alətləri var. Eyni zamanda bax, özlərinə aid olmayan tar, yəqin ki onlar bütün saxta tarixləri kimi tarı da öz saxta tarixlərinin bir hissəsi kimi təbliğ ediblər. Hazırda qarşısında dayandığımız bu bina Xankəndinin mərkəzi küçələrindən birində yerləşən Konyak zavodunun binasıdır. Eyni zamanda onun sonuncu mərtəbəsində İravan otel yerləşib, ancaq o son illərdə fəaliyyət göstərməyib. Deməli, Konyak zavodunun binası Azərbaycan dövləti tərəfindən inşa olunub 1931-ci ildə və ümumilikdə bina 66 otaqdan ibarətdir. Burası isə zavodun ofis otaqları var. Ofis hissəsidir. Zavodun idarə heyəti öz dostlarının görüşünə gedib, ziyarətinə gedib Fransada keçirilən görüşdən fotodur. Otlar Bordeaux, Fransa. Hmm.
Separatçıların nəzarəti dövründə Xankəndi hərbləşmiş şəhər idi və bugünkü müxtəlif yerlərdə bu cür hərbi geyimlərə rast gəlmək mümkündür. Müxtəlif tədbirləri və görüşləri keçirmək üçün bu cür konferans zalından mövcuddur. Fərari erməni ordusunun paradı. Kitab isə erməni dilində yazıldığından tam olaraq anlaşılmır, amma fotolardan aydın olur ki, 1-ci Qarabağ müharibəsində işğalçılıq uğurlarını, demokrasi, qəhrəmanlıq və yəqin ki, hansısa öz saxta tarixlərinin tezislərinə uyğun olaraq yazıb və təbliğ ediblər. Burada hansısa kiçik ziyafət yarımçıq qalıb və Rusiya ilə münasibətlərin pisləşməsi özünü bayrağa münasibətlə də göstərir. Binanın bu hissəsində isə otel yerləşir, ancaq o otel kimi fəaliyyət göstərməyib, zavodun ofis otaqları bu hissədə yerləşdirilib. Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının həyata keçirdiyi əməliyyatla Arayik Aritunyan məhz bu binada ələ keçirilir. Daha bir maraqlı detal ondan ibarətdir ki, ələ keçirildiyi Konyak zavodunun Arayik Aritunyan səhəmdarlarından biri olub. Və göründüyü kimi Azərbaycanın təbii nemətlərindən istifadə edərək müxtəlif məhsullar, o cümlədən Konyak istehsal edərək onu dünyaya öz brendləri kimi təqdim ediblər. Dönər aparatı. Yəqin ki, bir müddət sonra dönərin də erməni milli mətbəxinə aid olduğunu iddia edəcəkdilər.
Qondarma Dağlıq Qarabağ Respublikasının İctimai Televiziyası. Bildiyimiz kimi, Qarabağ müharibəsinin davam etdiyi dövrdə, eləcə də 2-ci Qarabağ müharibəsi dövründə istər ermənilər, istərsə də separatçılar dezinformasiyadan, fake newslardan ardıcıl şəkildə istifadə edirdilər. Ancaq 2-ci Qarabağ müharibəsi ərəfəsində və ondan sonraki dövrdə aydın məsələdir ki, bu cəbhədə də vəziyyəti öz xeyrimizə dəyişə bildik.